Salam dostlar, bugün biz sizinlə 9 nömrəli chapterin, yəni Intangible Non-Current Assets dərsinin izahatını həyata keçirdirik. Gecikmədən başlayaq dərsin izahına. Burada exam focus point var və burada yazıb ki, belə deyim, consistently, yəni davamlı olaraq bu chapter imtihanlarda tələbələrə problem yaradıbdır. Yəni bu ACA examining team tərəfindən vurğulanır. İndi ne eləmək lazımdır? Diqqətlə dərsə qulaq asmaq lazımdır uşaqlar. Intangible assets. Nədir intangible assets? Intangible assets are non-current assets with no physical substance. Bunun haqqında mən danışacağam sizinlə. Intangible assets non-current assetlərdir. Baxın, non-current demir. Non-current deyir. Və bunu yadda saxlayın. Bu hissəni hələ ki yadda saxlayın, qeyd edin. The physical substance də onun belə deyim, mövcud olmamaqdır. Yəni belə deyim, fiziki olaraq mövcud olmamaq deməkdir. Stol aktiv ola bilər, elə deyil, ona toxuna bilirsiniz. Eləmi? Ancaq patent var məsəl üçün, hansısa bir məhsulun patenti sizin əlinizdədir. Onun ancaq sənədinə toxuna bilərsiniz. Onun fiziki olaraq mövcudluğu yoxdur çünki. Çünki o beyin məhsuludur. Davam eləyək. Intangible asset haqqında nədir? Intangible assets means assets that literally cannot be touched. Yəni, ona eynlə toxuna bilmərsiniz. As opposed to tangible assets, əksinə olaraq, tangible assetlər, such as plant and machinery, məsəl üçün plant and machinery nümunə göstərir, which have a physical existence, hansı ki, bunların fiziki mövcudluğu var. Intangible assets include goodwill, hansı ki, biz bu goodwill haqqında 24-cü çaplarından sizdə ətraflı danışacaq. Intellectual rights, intellectual rights'lar, hüquqlar, məsəl üçün, intellectual hüquqlar, yəni patents, məsəl üçün, patentlər, performing rights, performing hüquqlar, authorship rights. Bu hissəsi çox da vacib deyil, yəni. Sadəcə olaraq bilin ki, belə şeylər, bu tipli şeylər, bunlar normalda, belə deyim, intangible assetlərdir, yəni. Nəsələ siz belə deyim də, oxuyan kimi, məsəl üçün, performing rights, hüquq necə ola bilər ki, tangible, non-current asset olsun və yaxud da authorship rights necə ola bilər ki, tangible olsun. Yəni, məntiqdən özünü tutacaqsınız. Sonra da dərinə getmək istəyirsinizsə, internetdə özünüz üçün araşdırma edə bilərsiniz. Şükür Allah, ölkənin hər yerində olmasa da, əsas sənəmdə internet, sürətli internetə ulaşım var. Davam edək, accounting treatment. Nədir accounting treatment? Intangible asset-ə biz maliyyə hesabatında necə tanıyırıq? In accordance with 38 nömrəli standart. 38 nömrəli standartda əsasən intangible assetlər kapitallaşdırılır. Əla. Are capitalized. İndi accounts, accountlarda and amortized və amortizasiya edilir. İndi tangible non-current assetlərdə biz depreciation sözünü istifadə edirik. Burada isə amortization sözünü istifadə edirik. İkisi də eyni şeydir. Sadəcə olaraq amortization sözü intangible non-current assetlərə, depreciation sözü isə tangible non-current assetlərə aiddir. İndi amortization-ın nə olduğunu yazır burada. Amortization is intended to write off the asset over its useful life under the accruals concept. Yəni, accrual konsepsiyasına əsasən amortizasiya aktivin həyatının onun həyatı boyunca silinməsidir. Tamam, niyə? Example var burada. Məsəl üçün, business buys a patent for 50 min. 50 minlik patent alırıq. It expects to use the patent for the next 10 years, after which it will be valueless. Buradan başa düşürük ki, aktivin ömrü nə qədərdir? Patentin ömrü 10 ildir. Amortization is calculated in the same way as for tangible assets. Yəni, tangible assetlərdə olduğu kimi eyni formada amortizasiya hesablanır. Amortizasiyanın straight line metoduna hesablanmasının düsturu, baxın, budur. Və bu düstur cost çıxılsın residual value bölünsün estimated useful life-dir. Yəni 50 min bölünsün 10 il, daha doğrusu çıxılsın qalıq dəyəri varsa o bölünsün 10 min. Bu formada qalıq dəyəri deməyək, düzgün çıxmır residual value. Residual value haqqında biz tangible non-current asset dərsində sizinlə danışmamışıq düzgün. Yəni, çünki bu dərsdən sonra mən o dərsi hazırlayacağım. Onu residual value haqqında sizinlə detallı şəkildə danışacaq. Ancaq burada bilin ki, sizə misalda düşsə residual value götürürsünüz, kostdan çıxırsınız, depreciable amount alırsınız və depreciable amount-ı bölürsünüz estimated useful life-a və bütün amortizasiyanı tapırsınız. Və double entry, yəni ikili yazılışda baxın bu formada olur. Debit olaraq biz bunu SPL hesabatına göndəririk, illi amortizasiyanı və kredit olaraq da accumulated depreciation accountuna göndəririk, soft hesabatında, kostun altında oturur, yığılmış amortizasiya hesabında və mənfi hesab olaraq ümumi aktivlərin dəyərini azaldır. Research and development costs. Research nədir, development nədir? Research tədqiqatdır, development-də o tədqiqatdan əldə etdiyin informasiyanı artıq tətbiq eləməkdir. Yanda sağlam.
Expenditure on research must always be written off in the period in which it is incurred. Yəni, research ilə bağlı çəkdiyin xərclər birbaş SPL hesabatında xərc olaraq silinməlidir. 38 nömrəli standart bunu vurgulayır. If the criteria laid down by 38 nömrəli standart are satisfied, development expenditure must be capitalized as an intangible asset. Yəni, deməyə çalışır ki, əgər 38 nömrəli standartın bəzi kriteriyaları var, kapitallaşdırma ilə bağlı. Kapitallaşdırma kriteriyalarını ödəsə, onda development expenditure-lər intangible asset olaraq kapitallaşdırılmalıdır. If it has a finite useful life, əgər bunun sonlu ömrü varsa, it should be amortized over that life. Onda öz həyatı boyunca amortizasiya ediləcək. If the criteria in the 38 nömrəli standard are not satisfied, development expenditure must be written off in the period in which it is incurred. Yəni, əgər development expenditure 38 nömrəli standartın kapitallaşdırma ilə bağlı kriteriyalarını ödəməsə, onda nə edəcəyik biz onu? Biz onu xərc olaraq siləcəyik. Eynən bu formada. Bəs belə bir sual da var bundan əlavə. Baxın, bu cümlə ilə bağlı. Deyir ki, if it has a finite useful life, it shouldn't be amortized. Yəni, sonlu ömrü varsa, yəni ömrü bəllidirsə, onda bu amortizasiya edilməlidir. Bəs yaxşı, ömrü bəlli olmayanda necə yayməliyim? Bunun cavabı budur. Hər il, belə deyək, recoverable amount-unu müəyyən edirsiniz bunu. Yəni, recoverable amount da nədir? Baxırsınız, görün, bunun dəyəri düşübmü, qalxıbmı, yəni, bazar dəyərində dəyişiklik olubmu və yaxud belə deyim, artıq bazarda belə bir patentə ehtiyac yoxdurmu, varmı, məhsul istehsalı ilə bağlı və s. və s. Beləliklə, siz aktivin dəyərinin düşdüyünü və yaxud düşmədiyini müəyyən edirsiniz və əgər dəyərdə axsımalar varsa, onda siz götürəcəksiniz və beləliklə, biz bizim intangible assetimizin impairment uğrayıb uğramadığını müəyyən edirik. Normalda belə deyil, uzun müddətli aktivlərin impairmentinin olub olmadığı, yəni dəyərdən düşmənin olub olmadığı müəyyən yoxlanılır yəni, mütəmadi olaraq. Əgər amortizasiya eləmirsənsə, yenə də yoxluyursan. Yəni amortizasiya eləsən belə yoxluyursan, eləməsən də yoxluyursan. Yəni ən azından amortizasiya eləmədiyin uzun müddətli aktivinin impairmentinin olub olmadığını yoxluyursan. O vacibdir. Amma amortizasiya eləməmək də olar. Amma bəs impairment eləməsək olarmı, onu deyə bilmərik şu anda. Yəni, amortizasiya olmayan yerdə mütləq şəkildə impairment həyata keçirilməlidir. İndi, 2.1. Large companies may spend significant amounts of money on research and development. Yəni, iri şirkətlər research and development-ə böyük miqdarda pullar xərcləyirlər. Bu tipli aktivitlərə, fəaliyyətlərə, obviously, yəni aşkar olaraq, any amount so expended must be credited to cash. Yəni, siz bunu bilirsiniz ki, xərclədiyiniz pulu cash hesabına kredit edirsiniz. And debited to an account for research and development expenditure. Və development expenditure accountuna isə debit edirsiniz. İndi, the accounting problem is how to treat the debit balance on the research and development account at the reporting date. Yəni, problem budur ki, siz o research and development accountunda, yəni debit accounta necə treatment edəsiniz? Siz o accountun balansını SPL hesabatına mı göndərməlisiniz, yoxsa SOFI hesabatına mı göndərməlisiniz? Burada da there are two possibilities var. Possibilitylərdən biri onu expense olaraq SPL hesabatına göndərməkdir və digər expense accountlar kimi onunla yanaşmaqdır. Digər possibility isə onu aktiv olaraq maliyyə hesabatında kapitallaşdırmaqdır. Və belə deyək, az kapitallaşdırdıqdan sonra da həyatı bəllidirsə, ömrü bəllidirsə, artıq onu amortizasiya eləməkdir. Davam eləyək. So the main question surrounding research and development costs is whether they should be treated as an expense or bu cümləni artıq 10-cu dəfə deyir. This question is dealt with, bu yəni bu cümləni verir, sonra deyək ki, 38 nömrəli standart tərəfindən, belə deyək, 38 nömrəli standart bu problemdən əlləşir. Yəni, SPL hesabatına mı göndərək, yoxsa SOP hesabatına mı göndərək? Davam eləyək. Burada definitions var, yəni anlayışlarımız var. The following definitions are given by 38 nömrəli standart. Intangible asset is an identifiable, non-monetary asset without physical substance. Aha, yəni hamısını bir-bir toxunaq. Intangible asset-in physical substance-i yoxdur. Yəni, without physical substance-dir. Yəni, onu siz toxuna bilmirsiniz. Məsəl üçün, patent. Patentin fiziki bir mövcudluğu yoxdur ki, gedib ona toxunasınız. Ancaq stolun fiziki mövcudluğu var. Maddə tərəfi var. Maddi demirəm, səhv, belə deyim, anlamayın. Maddə tərəfi var.
madde belə deyilir, ne deyim sana, kimyadan da madde tərəfi var. Sence toxunub ona hiss edə bilirsiniz. Suyun bir madde tərəfi var. Ancak bir fikrin, zihinde tutulan bir fikrin madde tərəfi yok ki, sonra toxunub onu hiss edə bilirsiniz. Bəs yaxşı, ayda fireball olmağı ne deməkdir? Ayda fireball olmağı, baxın, bir nümunə üstündə izah edəcəm. Məsələn, siz gedirsiniz bir kompüter alırsınız. Kompüterin üstündə sizə onun əməliyyat sistemini də yazıb verirlər, elə deyil. Yəni, format atırlar, bəri başdan sizə verirlər həmin kompüteri. Windows 10, lisenziyayla, əla. İndi, belə deyək, siz kompüteri alanda o lisenziyanı ondan, daha doğrusu o əməliyyat sistemini ondan ayrıca almamışsınız. Yəni, o əməliyyat sisteminin ayrıca bir lisenziyası falan yoxdur ki, sonra lisenziyasını falan almamışsınız. Yəni, əməliyyat sisteminden bir yerdə veriblər onu sizə. Və həmin o əməliyyat sistemi kompüterdən ayrılmır. Yəni, kompüterin hardware var və bir də software var. Bu sual sizin testlərinizdə də düşəcək. Baxın, hardware kompüterin var, plastik hissəsidir, dəmir hissəsidir, mikroskema hissəsidir, adapter hissəsidir və s. və s. Software isə onun əməliyyat sistemi hissəsidir. Yəni, belə deyim, hardware nə işlədir, software işlədir. Software intangible-dur məntiqdən, hardware isə tangible-dur. Ancaq siz o software-ı hardware-dən ayıra bilmirsiniz deyə, yəni onu ayrıca bir sənədlə təsdiq edə bilmirsiniz ki, bunu mən almışam. Ancaq tangible hissəsini təsdiq edə bilirsiniz, eləmi? Ona görə də o software hardware-dən bir yerdə tangible non-current asset gedir, ancaq intangible olub getmir. Ondan sonra non-monetary olmalıdır. Non-monetary-ni mən sizə belə deyim. Baxın, buradan qeyd eləmişəm. Bunu Investopedia saytından götürdüm bu tərifi non-monetary asset-lərlə bağlı. Non-monetary asset-lərdən çox şey yazılıb. Yəni, oxuyub vaxtınızı itirməyin və beyniniz qarışmasın deyə bunu cümləni yadda saxlayın. Generally speaking, yəni ümumi olaraq, ümumi desək, non-monetary assets are assets that appear on the balance sheet. Yəni, balance sheet-də görsənən aktivlərdir. But are not readily or easily convertible into cash or cash equivalents. Və ancaq bunu nəqdə çevirmək isə biraz çətin məsələdir. Yəni, nəqdə çevrilməsi çətin olan aktivlərdir. Intangible assets-lər də həqiqətən elədir. Yəni, bu formada yadda saxlayın. Dərinə getməyə ehtiyac yoxdur. Əgər istəyirsinizsə, ehtiyac hiss edirsinizsə, onda internetdə araşdırma edə bilərsiniz. Bunlara qarşı bir mərhələ. Vaxt etmək istəmirsinizsə eləməyin. An asset is a resource. Aktiv nədir? Controlled by entity as a result of past event. Burada iki şey var. Control var və bir də past event var. Result of the past event. Nədir bu? Baxın, past event izah edeyim birinci. Siz gəlirsiniz, görürsünüz şirkətinizdə təzə stol var, bir dənə yekə stol var. Eləmi? Təzədir, birinci dəfədir görürsünüz. Sizə maraqlı olmaz ki, bu stol bura necə gəlib çıxıb? Əlbəttə olar. Ya bu stolu almışsınız, ya da özünüz gətirib qoymuşsunuz da bura, eləmi? Təsisçi olaraq. Əgər bunu bilmirsinizsə, siz ki, bu stol bura necə gəlib çıxıb, onda deməli bu stol sizə aid deyil. Deməli, o sizin aktivini saymır. Məsəl üçün, ola bilər ki, mən gəlib sizin şirkətinizə gecə vaxtı qapını gizlindən açsam, stolu tutulayım, çıxım gedim, eləmi? Onda deyə bilmərsiniz ki, o sizin aktivinizdir. Ona görə də hər bir aktivin past event olmalıdır. O past eventi nədir? Məsəl üçün, onun alış sənədidir. Mən bunu neçəyə almışam, hardan almışam, hansı qiymət almışam. Baxın, bu onun past eventidir. Ondan sonra onun üstündə kontrol olmalıdır. Kontrol nədir? Kontrol budur ki, mən həmin aktivi, yəni ki, mənim nəzarətimdədir. Aktiv ömrünün əksəriyyət hissəsini mənə aiddir. Yəni, eyni şey işçiyə deyə bilərsiniz, xeyr. Çünki işçi nə vaxt istəsə işdən çıxıb gedə bilər, öz karyerasını başqa şirkətlərdə davam etdirə bilər. Biz çox istəyərdik ki, işçi də bizim kontrolümüzdə olsun, onda o bizim aktivimizdir deyə bilərdik. Ancaq edə bilməli ki, o insandır və istədiyi vaxt bizdən ayrılıb başqa yerlərə gedə bilər. Bu belə. Və aktiv haqqında başqa nə deyir? From which future economic benefits are expected to flow to the entity. Və hansı ki, sən gözləyirsən ki, ondan o sənə gələcəkdə iqtisadi mənfəət qazanırsın. Məsəl üçün, getmisiniz 100 min dollar vermişsiniz, bir heykəl almışsınız. Belə əczat qarayıb eybəcər bir heykəldir. Və üstündə kontrolunuz da var. Əla sizə aiddir, başqa kimi aiddir şirkət olaraq. Və qoymuşsunuz onu şirkətin binasının üstünə, eləmi? Heç kim də onu görmür. Əla. O desin aktivini sayılır. Xeyr. Niyə görə? Çünki o müqavadan bir fərqlənmir. Sizə bir qəpik də pul qazandırmır. Bir qəpik də pul qazandırmırsa o sizin aktivini sayıla bilməz. Aydın değil mi? Yəni ona baxsalar şirkətdən qaçarlar. Yəni belə bir heykəl almışsınız. O aktiv sahibdir, yadda saxlayın. Niyə görə? Çünki o gələcəkdə iqtisadi fayda gətirmişsə, sizə gələcəkdə iqtisadi fayda gətirməyən bir resurs sizin aktiviniz sayıla bilməz. Tam eləyək. Burada research nədir?
Research anlayışı. Research is original and planned investigation. Bu original yani adi. And in planned ve planlaştırılmış. Planlaştırılmış investigation'dır. Yani araştırmadır. Yani ben original sözünü ben adi olarak tercüme ettim. Yani bu original sözün belə deyim, üstünde eziyet çekilmiş bir şey mənasına gelir. Üstünde eziyet çekilmiş bir araştırma. Bu mənada belə deyim də adi bir söz deyil. Aslında adi mənasına gəlmir. Bundan əlavə nələrimiz var bizim burada. With the prospect of gaining new scientific or technical knowledge and understanding. Hansı ki, məqsədi nədir bunun? Məqsədi budur ki, yeni elmi və yaxud texniki biliklər və anlayışlar əldə edilsin. Baxın, budur. Bundan əlavə bizim nələrimiz var? Davam edək. Development is the application of research findings. Hansı ki, o findingləri həyata keçirdik. Onların indi tətbiq edilməsi isə artıq development expenditure-dir. Məsəl üçün belə deyək, siz gəlirsiniz bazarda araşdırırsınız ki, filan məhsul var, filan məhsulu nə formada dizayn eləsəm, hansı məhsulu dizayn eləsəm, nə formada dizayn eləsəm, həmin məhsuldan daha çox pul qazanaram, hansı bazarlarda satsam və s. Bu araşdırma ilə bağlı 5000 xərc çəkirsiniz və çəkdiyiniz bütün xərci SPL hesabatında expens olaraq silə bilərsiniz. Ona görə ki, research expenditure SPL hesabatında xərc olaraq silinməlidir bir mənalı olaraq. Sonra isə həmin o tapdığınız o informasiya ki var ki, o informasiyanı artıq layihənin hazırlamağa ki başlayırsınız, məhsul istehsalını. Məhsul istehsalını başlayanda məhsulu dizayn eləməyə başlayırsınız. Ondan sonra məhsulu dizayn edirsiniz, bununla bağlı xərclər ki çəkirsiniz. O çəkdiyiniz xərclər development expenditure-dir. Və artıq bu development expenditure-lər kapitallaşdırıla bilərlər. Hansı halda? 38 nömrəli standartın kriteriyalarını ödədiyi halda, hansı ki biz bundan sizin dərsin irəliyən hissələrində ətraflı şəkildə danışacağıq. Ondan sonra amortizasiya nədir? Amortizasiya depreciable amountun, intangible assetin ömrünə bölgüsüdür. Yəni sistematik şəkildə bölgüsüdür. Buradan depreciable amount deyəndə yada saxlayın, nə nəzərdə tutulur? Məsəl üçün, sizə verib ki, aktivin ömrü 50 mindir, daha doğrusu, kostu 50 mindir və bunun residual value-su 10 mindir. Və ömrü də 10 ildir, eləmi? Bunu da siz niyə edirsiniz? Amortizasiya, depreciable amount-u tapanda götürüb 50 mindən 10 minə çıxırsınız. Əlinizdə qalır 40 min və 40 min sizin depreciable amount-unuzdur və 40 mini götürüb artıq 10 ilə böləndən sonra 4 min alırsınız. 4 min mi alırsınız? O sonra nə alırsınız? 10 minə böləndə artıq hər nə alırsınızsa, daha doğrusu 40 mini götürüb 10 ilə böləndə 4 min alırsınız və o 4 min artıq olur sizin birlik amortizasiyanız. Depreciable amount burada 40 mindir, yadda saxlayın. İndi depreciable amount haqqında burada mən dedim nə oldu onu? Useful life. Useful life iki şeydir, yadda saxlayın. Birinci cümlədə sizin o dediyiniz, başa düşdüyünüz o il mənasında gedir. İkinci cümlədə isə, ya period da belə deyək, o il ola bilər, ay ola bilər, gün ola bilər, nə bilim, əsr ola bilər, qədir ola bilər, mimun bilmirəm. Bəs yaxşı. Useful life başqa nə ola bilər? Useful life istehsal edilən məhsulların sayı ola bilər. Production-ın sayı ola bilər. Number of production or similar units expected to be obtained from the assets by an entity. Məsəl üçün, bir aktiv alırsınız. Deyirsiniz ki, bu aktivdən yəni equipment alırsınız və yaxud bu kimi bir şey. Və bunun vasitəsilə siz 100 min dənə məhsul istehsal edə bilərsiniz. Eləmi? Deməli, siz belə qəbul edə bilərsiniz ki, bu aktivin ömrü 100 min dənə məhsul istehsalıdır. Artıq 10 mininci məhsul istehsal edəndə siz deyə bilərsiniz ki, mən bu aktivin ömrünün 10-da birini istifadə eləmişəm və artıq gərək onun dəyərinin 10-da birini silim. Bu formada. Davam edək. Although these definitions are usually well understood. Bir baxmayaraq ki, bu anlayışlar yaxşı anlaşılır. In practice, it may not be so easy to identify the activities and encompasses by research and development and the dividing line between the categories may be indistinct. Yəni, indistinct burada qeyri-müəyyən deməkdir. Burada bizə deməyə çalışır ki, bu anlayışlar sizə asan görünə bilər. Ancaq praktikada research and development expenditure-lərə aid, bu kimi fəaliyyətlərə aid də, research and development expenditure fəaliyyətlərini sizə verəndə, siz onun research yoxsa development olduğunu ayırd eləməyə çalışanda çətinlik çəkə bilərsiniz. Bunu deməyə çalışırıq sizə. Identification often
depends on the type of business involved, the projects it undertakes and how it is organized. Yani bu müəyyən etmə biznesin tipindən, yani əhatə olunduğu. Projects it undertakes, yani altına girdiği layihələr. Ondan sonra and how it is organized ve onun necə organizasiya edilməsindən asılıdır. Yani bu müəyyən etmə. Neysə, çox da vacib deyil. The standard gives examples of activities which might be included in either research or development or which or are neither may but may be closely associated with both. Standart bəzi nümunələr veribdir. Məsəl üçün, burada research expenditure-ları var, development expenditure-ları var. Hansı ki, bunlar həm research, həm development expenditure olaraq qəbul edilə bilər. Baxın, onlar bu xərclərdir. Niyə görə bu xərclərdir? Çünki bunlar normalda development-dir. Əgər kriteriyanı ödəməsi, onda research olacaq ona görə. Və yalnız da research olan xərclər var. Onlar da baxın, bu xərclərdir. Yalnız və yalnız research expenditure-lardır. İndi baxaq research expenditure-lərə. Hansılardır? Research expenditure activities. The activities aim to obtaining new knowledge. Baxın, yeni informasiya əldə eləmək üçün çəkdiyiniz xərclər, yəni bununla bağlı göstərdiyiniz fəaliyyətlər və bu fəaliyyətlərə gedən xərciniz. Bunlar olacaq research expenditure, yəni tədqiqat xərcləri. The search. Baxın, search ilə başlayırsa, bu böyük ehtimalla research expenditure-dir. For application of research findings or other knowledge. İndi normalda siz deyərsiniz ki, ay müəllim, bəs artıq mən o findingləri apply eləməyə başlayıramsa, yəni tətbiq eləməyə başlayıramsa, onda bu gərək development olsun. Yəni onun tətbiq edilmə qaydası da var axı. O tətbiq edilmə qaydası ilə bağlı, məsəl üçün, elədiyiniz search özü belə research expenditure-dir. Yəni təsəxləyin. Bundan əlavə alternativlər var, məsəl üçün, bazara hansı məhsulu çıxardım. Burada siz 10 dənə məhsul var və 10 dənə məhsuldan arasında seçim eləmək üçün çəkdiyiniz xərclər və bununla bağlı elədiyiniz araşdırmalarla bağlı çəkdiyiniz xərclər bunlar research expenditure olacaq. Bundan əlavə the formulation and design of possible new or improved product or process alternatives. Yəni baxın, yenə alternativlərlə bağlı çəkdiyiniz xərclər research expenditure olacaq. Nə vaxt bu alternativ məsələsi ilə bağlı çəkdiyiniz xərc development expenditure ola bilər? Yalnız o vaxt ola bilər ki, siz artıq bir alternativin üstündə konkret dayanasınız və bununla bağlı xərclər çəkməyə başlayasınız. Yəni artıq seçim etdikdən sonra çəkdiyiniz xərclər development expenditure ola bilər. İndi development expenditure-lər haqqında danışır. Design, construction and testing of pre-production prototypes and models. Yəni artıq siz seçiminizi eləmisiniz hansısa bir məhsulla bağlı, həmin məhsulun dizaynına, construction-ına və test edilməsinə, istehsal öncəsi test edilməsinə çəkdiyiniz xərclər bunlar artıq olacaq development expenditure-lər və bunlar kapitallaşdırıla bilərlər. Əgər kriteriyanı ödəsələr, 32 nömrəli standartın kriteriyasını ödəsələr, ödəməsələr, onda siz bunu research expenditure hesab edirsiniz. Ona görə burada bizə deyildi ki, bu cümlədə, baxın, bu verilən nümunələrin bəziləri yalnız və yalnız, belə deyək də, expense-dir. Digərləri isə, belə deyək, digərləri isə, yəni bəziləri expense-dir, ya da ki, development-dir, 100%. Digərləri isə, expense-də ola bilər və development-də ola bilər. Davam edək, ikinci cümlədə qaldıq. The design of tools, jigs, molds and dies involving new technology. Molds, dies, jigs, tools, bunlar bilirsiniz nədir əslində. Tutalım ki, siz belə deyək, şüşə istehsalı ilə məşğulsunuz da bu şüşəni əridən cihaz, bu şüşəni formaya salan qab və s. Baxın, bunların dizaynı ilə bağlı çəkdiyiniz xərclər, bunlar yəni hansı bunların yeni texnologiyadır da, elə deyil. Bu texnologiya ilə bağlı çəkdiyiniz xərclər, onların dizaynı ilə bağlı çəkdiyiniz xərclər, bunlar olacaq belə deyək, development expenditure. Əgər kriteriyanı ödəsə, the design of construction and operation of plot plant. Plot plant nədir? Bununla bağlı sizə ətraflı informasiya verim. Yadınızda saxlayın, baxın, burada yazmışam, plot plant is a pre-commercial production system that employs new production technology
and or produces small volumes of new technology based on products mainly for the purpose of learning about the etraflı new technology. Yani pilot plant ne oldu? Bu oldu ki yani yeni məhsulu yeni texnologiyalar vasitəsilə istehsal edəcəksinizsə, ne bileyim ki, həmin o yeni texnologiyanın sınaqdan keçirilməsi. Yəni belə başa düşək. Və bunu daha çox bir növ testing kimi başa düşün. Testing kimi başa düşün. Testing production istehsaldan öncə test edilməsi. Nəyin test edilməsi? Həmin o sistemin test edilməsi. Yəni sistem işləyirmi, işləmirmi? Və bununla bağlı operation of pilot plant, yəni bu əməliyyat and construction and design və bu pilot plantın construction and design bununla bağlı çəkilən xərclər bunlar olacaq nə? Bunlar olacaq development expenditure, the design, construction and testing of a chosen alternative for new improved materials. Aha. Və bir alternativi seçəndən sonra, yəni chosen alternative deyir bizə burada. O alternativi seçəndən sonra onun dizaynı, konstruksiyası, onun test edilməsi ilə bağlı çəkəcəyiniz xərclər bunlar artıq olacaq development expenditure. Nəinki alternativlərlə bağlı çəkdiyiniz xərclər. Tam edirik, components of research and development costs. Tam edirik, research and development costsların komponentləri nələrdir? Research and development costs will include all costs that are directly attributable to research and development activities or that can be allocated on a reasonable basis. Yəni, research and development expenditure-lərlə bağlı çəkdiyiniz xərclər var, hansı ki, bunlar birbaş research and development expenditure-lərə aid edilir. The standard lists, standart da göstərir ki, aşağıdakı xərclər research and development costs-lar ola bilər. Note that selling costs are excluded. Baxın, bunu da not edin. Yəni, research and development costların tərkibinə hansı costlar daxil edilmir desə, birbaş götürəcəksiniz selling costlarını. Yəni, satış xərcləri normalda heç bir, həmişə SPL hesabatında ayrıca bir xərc olaraq göstərilir. Salaries, wages and other employment-related costs of personnel engaged in research and development activities. Research and development fəaliyyətində çəkdiyiniz əmək haqqı xərcidir, işçilərə verdiyiniz pullardır, yəni. Bununla bağlı xərcəyimiz isə bu xərclər research and development costlara aid edilir, yəni tərkibinə daxil edilir. Costs of materials and services consumed in research and development activities. Yəni bu araşdırmalar nəticəsində material xərciniz, xidmət xərciniz, hamısı çəkdiyiniz xərclər, pullar hamısı daxil edilir costa. Depreciation of property, plant and equipment to the extent that these assets are used for research and development activities. Yəni property, plant and equipment-in amortizasiyası to the extent that bu dərəcədə, o dərəcədə research and development costlara daxil edilir ki, assets are used for research and development activities. Məsəl üçün, bu nə deməkdir? Tutalım ki, mənim bir maşınım var. Bu maşın şirkətin maşınıdır. Bu maşın research and development costların çəkildiyi dövr ərzində istifadə edilibsə, research and development costları üçün, həmin period ərzində onun amortizasiyası nədirsə, həmin amortizasiyanın dəyəri research and development costlara daxil ediləcək. Overhead costs. Overhead costlar other than general administrative costs, yəni belə deyək də, çəkdiyiniz əməliyyatla bağlı xərclər related to research and development activities, yəni research and development aktivitlərə aidiyyəti dəxlisi olan overhead və general administration administrative costlar. These costs are allocated on basis similar to those used in allocating overhead costs to inventories. Yəni, overhead costlar biz inventory dərsində keçmişik sizinə, yadınızdadsa. Və bu overhead costlar inventorlərinizə allocate edilirsə, nə formada allocate edilirsə, eyni qaydada da research and development expenditure-lərə də aid edilir. Other costs, digər xərclər var, such as the amortization of patents and license to the extent that these assets are used for research and development activities. Yəni, belə hallar da olur, görürsünüz, çox dərinliyə getməyə ehtiyac yoxdur, sadəcə olaraq, nəzər olaraq belə yadımızda qalsın bu qədəri ki, bir research and development expenditure-ləri, aktivitləri həyata keçirən zaman sizin patentlərinizin və lisenziyalarınızın belə deyim də, amortizasiyası, yəni patentlərinizdən və lisenziyalarınızdan nə ilə bağlıdırsa, hansı bir layihə ilə bağlıdırsa, həmin layihədən istifadə edə bilərsiniz və
onun patentinin və lisenziyasının amortizasiyası daxil ediləcək sizin research and development aktivitelerin kostlarına. Devam edək. Burada nə var? Research and development expenditure'larla bağlı. Recognition of research and development costs. The relationship between the research and development costs and the economic benefit expected to derive from them will determine the allocation of those costs to different periods. Aha! Recognition of those costs as an asset will... Baxın, bu cümləni elə belə oxuyub keçməyin. Mən keçdim o başa cümləyə. Bu cümləni elə belə oxuyub keçməyin. Bu cümlənin içində çox gözəl bir məntiq, məna gizlidir. Nə deməyə çalışır? Deyir ki, bu cümlənin mənası budur. Tanım ki, sən 3 ildir bir dənə layihəni develop edirsən, eləmi? Bu 3 il ərzində sən 1-ci il gözləyirdin ki, o layihə sənə gəlir gətirməsin. 2-ci ilin ortasından etibarən gözlədin ki, o layihə sənə gələcəkdə iqtisadi fayda gətirəcək. 3-cü il isə %100 əminsən ki, o sənə layihə sənə fayda gətirəcək. Və bu 3 il ərzində hər il sən 50 min xərc çəkmisən. Və 2-ci ilin yarısından etibarən də yarısından 1-ci yarısı 25 min, 2-ci yarısı da 25 min xərc çəkmisən. Onda sən 1-ci ilki 50 min xərci expense olaraq silirsən keçən periodda. 2-ci il 25 min expense tanıyırsan və 25 min cost tanıyırsan. Yəni kapitallaşdırırsan. 3-cü il isə o 25 min kapitalın üstünə 50 min də əlavə edirsən və 75 minliyi sənin research and development expenditure-ə gedir. Bunu deməyə çalışır burada. Ha, bunu yaddan çıxartmayın. Recognition of the costs as an asset will only occur where it is probable that the cost will produce future economic benefits for the entity and where the costs can be measured reliably. Baxın, bunu yadda saxlayaq. Və bir də future economic probable future economic benefit. Bir də bunu yadda saxlayaq. İndi deyirsən, birinci il əmin deyildin ki, yəni probable deyildi ki, sən bu çəkdiyin xərclər gələcəkdə sənə iqtisadi fayda gətirəcək. Aydındır. Ancaq 2-ci ilin ortasından etibarən isə əmin idin. Deyirsən, əminsənsə əgər kostu kapitallaşdıra bilərsən, əmin deyilsənsə kapitallaşdıra bilmərsən. Bu 38 nömrəli standartın qoyduğu kriteriyalardan sadəcə biridir hələ ki. Ən vacibidir həmçinin. Və bir də measured reliably, yəni kostlar measure edilə bilməlidir, yəni ölçülə bilməlidir. Sən çəkdiyin xərcin haqq hesabı tuta bilmirsənsə, bilmirsənsə nə qədər xərc çəkmisən, onda sən intangible asset-i məncə heç tanımın. Yəni, ölçə bilmirsənsə o xərci, məncə heç sən intangible asset falan tanınma. Probable olsan belə tanınma, çünki bilmirsən sənə xərclədiyin pul hara gedir, haradan çıxır, hara gedir. Bundan əlavə, biz bunların haqqında detallı danışacaq. In the case of research costs, it will not be the case due to uncertainty about the resulting benefit from them. So they should be expensed in the period in which they rose. Yəni bizə burada deməyə çalışır ki, research expense-lər baş verəndə, yəni onların belə deyim də, onlardan biz gələcəkdə iqtisadi fayda əldə edəcəyik deyə bir eləyəcəyik ya eləməyəcəyik deyə bir qeyri-müəyyənlik yoxdur. Yəni belə bir hal yoxdur. Mən bu ya daha doğrusu belə tərcümə edeyim. Yəni, gələcəkdə sizin bundan iqtisadi fayda əldə eləyəcəyiniz qeyri-müəyyəndir. Çünki hələ siz layihəyə başlamamışsınız, sadəcə xərc çəkirsiniz. Aydındır mı? Ona görə. Ona görə onlar expense olaraq silinir. Burada da onu deyibsə. Sonra, development activities tend to be much further advanced than the research stage. Yəni, development mərhələsi artıq research mərhələsindən daha advanced-dir, daha irəlidir. And so it may be possible to determine the likelihood of future economic benefit. Artıq development expenditure-ni xərcini çəkəndə artıq biz orada gələcəkdə iqtisadi fayda ehtimalını müəyyən eləməliyik. Yəni mümkün gələcəkdə iqtisadi fayda ehtimalını müəyyən eləməliyik. Where this can be determined, yəni bu müəyyən olunduğu yerdə, anda the development costs should be carried forward as an asset. Yəni aktiv olaraq maliyyə hesabatında tanımalıdır. Yəni, carry it forward deyəndə və yaxud should be recognized deyəndə eyni mənaya gəlir. Yəni, carry it forward or recognize it. Yəni, çaşdırmasın sizi bu. Davam eləyək. Research costs. Research costlar, baxın, bu cümləni artıq birinci dəfə deyir.
Bazı bunlar artıq birinci dəfədir, təkrar edilir. Development kostlardakı 38 nömrəli standartın tələblərini, kriteriyalarını ödəsə, all kriteriyaları var, 6 nə kriteriyası var, Pirate, hansı ki bunun haqqında mən sizinlə danışacağım. İndi development kostların o ödəməli olduğu kriteriyalar hansıdır, haqqında çox danışdığımız o kriteriyaların nə olduğunu gəlin indi bir müsət deyin. Exam focus point var, the recognition criteria can be summarized by the mnemonic Pirate, yəni sizlə bil ki, Pirate formasında yığıblar onu, yəni Pirate formada yada saxlayın. İndi Pirate'ın P'si nədir, İ'si nədir, R'si nədir, A'si nədir, T'si nədir, E'si nədir, onların hamısını bir-bir deyəcək isə which makes it easier to learn for your exam. Hansı ki bunu Pirate formasında yadda saxlamaq daha rahat bir şəkildə yadda qalır deyə Pirate formasında yığıblar onu, mnemonik olaraq. The recognition criteria are as follows. The entity must demonstrate. Baxın, indi Pirate'ın P'si nədir? How the intangible asset will generate probable future economic benefit. Yəni, PU nəymiş? Probable future economic benefit-dir. Əgər çəkdiyin xərclə bağlı sənin probable future economic benefit-in varsa, onda sən onu tanıya bilərsən. Sonra İ nədir? Intention-dir. It's intention to complete the intangible asset and use or sell it. Məsəl üçün, sənin əgər niyyətin varsa ki, tutalım ki, bir intangible asset ilə bağlı, yəni development expenditure xərcə çəkirsən və sənin niyyətin varsa ki, bu aktivi satasan və yaxud özünü istifadə eləyəsən, yəni bu niyyətin varsa, hə, onda onu intangible asset olaraq tanıma ehtimalın var. Amma belə bir niyyət yoxdursa ortalıqda, boş-boşuna xərc çəkirsənsə, onda sən standart icazə verməz ki, sən onu aktiv olaraq tanımlayasan. R-si nədir Pirate'ın? The resource deməkdir. The availability of adequate technical, financial and other resources to complete the development and to use or sell the intangible asset. Belə deyək, sənin əgər bu aktivi tamamlamağa texniki, maliyyə və digər resursları yoxdursa və onu heç satmaq və yaxud özünün istifadə eləmək belə deyim, ehtiyatın yoxdursa, ondan sonra sən bu aktivi aktiv olaraq tanımlaya bilmərsən. Sən gələk bunu xərc olaraq bəri başdan siləsən. Yəni, sən bu resursların available deyilsə, əl satan deyilsə sənin üçün, onda sən bunu aktiv olaraq tanımlaya bilmərsən. A-sı nədir Pirate'ın? Ability to use or sell the intangible asset. Yəni, sən bir intangible asset-i isə əsət üçün xərc çəkirsən, bəli, əla, çox gözəl, nə yaxşı. Əgər sən bundan istifadə edə bilməyəcəksənsə və yaxud onu sata bilməyəcəksənsə, onda sən boş yerə xərc çəkirsən. Ona görə də bəri başdan sənə standart onu tanımağa icazə verməz. Sənin ability-in olmalıdır, qabiliyyətin olmalıdır yəni. Pirate-ın T-si nədir? The technical feasibility of completing the intangible asset so that it will be available for use or sale. Burada məsəl üçün technical feasibility-yə bir nümunə gətirəcəm indi mən sizə. Burada götürmüşəm bunu, bunu qeyd edək. Nədir bu technical feasibility? Gəlin baxaq. For example, nümunə üçün, a small school looking to expand its campus might perform a feasibility study to determine if it should follow through taking into account material and labor costs, how disruptive the project would be to the students, the public opinion of the expansion and laws that might have an effect on the expansion. Yəni ki, öz deyək ki, məktəbin ərazisini bir öz ərazisini bir məktəb yekətmək istəyir, böyütmək istəyir. Və bununla bağlı belə deyək, bunun qarşısına çıxa biləcək problemlər ola bilər, bunun qarşısına çıxa biləcək qanunlar ola bilər ki, icazə verməz ki, və s. və s. Baxın, və yaxud ictimai rəy bununla bağlı problem yarada bilər, narazıçılığa səbəb ola bilər. Baxın, əgər bu kimi texniki imkanlar, imkan problemləri yoxdursa, o zaman technical feasibility-niz var. Eləmi? Və technical feasibility də olmalıdır ki, siz hansısa bir belə deyə də proyektin, layihənin developmentini başa çatdırasınız. E nədir burada? E expenditure-dir. It's ability to measure reliably the expenditure attributable to the intangible asset during its development. Yəni, belə deyək, siz əgər öz development expenditure-nizin, development expenditure-nizin
expenditure'sini, yani xərcini ölçə bilmirsinizsə, etibarlı əsaslarla bunu ölçə bilmirsinizsə, yəni mən sizə desəm ki, yəni baxın, filan qədər pul xərcləmişsən, bu pulu hara xərcləmişsən, yəni nəyə gedib? Siz əgər mənə onu göstərə bilmirsinizsə, onda mən sizə icazə vermərəm ki, siz deyəsiniz ki, hə, mən bu qədər xərc çəkmişəm. Siz o xərci göstərməyi bacarmalısınız və xərci göstərməyi bacarırsınızsa, o zaman siz deyə bilərsiniz ki, bəli, mənim development expenditure'm var və onun kostu bu qədərdir. İndi ardıcə buyurur ki, there is also an important point about the carrying amount of the asset and recoverability. Və həmçinin burada bir important point də var. Nə haqqında? Aktivin carrying amount, onun bərpa edilə biləndiliyi, yəni recoverability haqqında. The development costs of a project recognized as an asset shouldn't exceed the amount that it is probable will be recovered from related future economic benefits. Yəni sən gözləyirsən ki, bu layihə sənə gələcəkdə 1 milyon gəlir gətirəcək, ancaq sən xərc çəkmişsən 1 milyon 100 min, eləmi? İndi sən bu aktivin, yəni development expenditure-nin maksimum 1 milyonunu kost olaraq tanıya bilərsən. O 100 min isə pirate bütün şərtlərini ödəsə belə yenə də expense olaraq silinəcək. After deducting further development costs, related production costs and selling and administrative costs directly incurred in marketing the product. Yəni bu xərclər silinəndən sonra, yəni istehsalla bağlı bu xərclər, satış xərcləri və s. qalan məbləği siz carrying amount olaraq tanıya bilərsiniz. Baxaq 2.5-ə. 2.5-də nə buyurur bizə? Amortization of development costs, yəni development costların amortizasiyası. Once capitalized as an asset, development costs must be amortized and recognized as an expense to match the cost with the related revenue or cost savings. The amortization will begin when the asset is available for use. Burada amortizasiya haqqında yazılıb, burada bizə vacib olan cümlə bilirsiniz hansıdır? Baxın, budur. Və bu çox vacib bir cümlədir. Bunu sarı ilə qeyd edin. Yaşıl rəngdə də eləyə bilərsiniz. The amortization will begin when the asset is available for use. Yəni, amortizasiya intangible assetlərdə yalnız və yalnız o vaxt başlayır ki, aktiv artıq fəaliyyətə hazır olsun. Ancaq eyni şey tangible assetlər üçün keçərli deyil. Sən tangible non-current asseti almışsan, ancaq istifadə eləmirsən, elə deyil. İstifadəsində 5 ay sonra başlayacaqsan. Ancaq bu demək deyil ki, həmin o 5 ay ərzində sən onu amortizasiya eləməyəcəksən. Ancaq intangible-larda isə development cost-lar tam hazır olur. Hazır olur və sonra 5 aydan sonra sənin məhsulun istehsalına başlayırsan və həmin o 5 ay ərzində sən amortizasiya həyata keçirməyəcəksin. Baxın, buna diqqət edin. Amortization must be done on a systematic basis. Buna da bilirsiniz, yəqin ki, bunu təşkil edən deməyə ehtiyacı yoxdur. It is unlikely to be possible to match exactly the economic benefits obtained with the costs which are held as an asset simply because of the nature of the development activities. Yəni, belə deyək, Sadəcə development aktivitlərin təbiətinə görə o saxlanılan development aktivitlərin təbiətinə görə belə deyə də saxlanılan xərclər var, hansı ki biz development expenditure-lara çəkmişdik. Həmin o xərclərin onlardan gələn gəlirlə tutuşması, yəni üst-üstə düşməsi demək olar ki böyük ehtimalla olmayacaq. Yəni çox nadir hallarda belə bir şey rast gələ bilərik biz. The entity should consider the period of time over which the product process is expected to be sold, used. Yəni amortizasiya zamanı, yəni biz bir aktiv amortizasiya ediriksə, biz aktivi istifadə eləyəcəyimiz periodları nəzərə almalıyıq və həmçinin onu satacağımız periodu da nəzərə almalıyıq. Bu nə əlavə bizə nələr deyir? Deyir, if the pattern cannot be determined reliably, the straight line method should be used. Yəni, belə deyək də, siz bilmirsiniz ki, tutalım ki, birinci il aktivin hansı, yəni o kostların hansı hissəsini amortizasiya edəsiniz, ikinci il hansı hissəsini amortizasiya edəsiniz, onda siz nə edirsiniz? Straight line metoddan istifadə edirsiniz ki, normalda biz F3 proqramında görəcəyik ki, intangible assetləri biz straight line, yəni düzxətli metoddan amortizasiya edirik. For example, development costs totaling 150 min have been capitalized as an asset. 150 min development expenditure-si olan aktivi biz kapitallaşdırmışıq. Intangible asset olaraq, the asset is now available for use and economic benefits are expected to arise over the next 5 years.
Yani bunun iktisadi ömrü ne kadardır? 5 ildir. The amortization will be 150 bin bölü 5, 30 bin. Yani 30 bini amortizasyon alacak burada. If the intangible asset is considered to have an identified your indefinite, özür istiyorum, indefinite useful life, it shouldn't be amortized but should be subjected to an annual impairment review. Ela, bakın bu cümleni, kızıl cümlede bunu yadda saxlayın. Eğer sen bilmirsen ki intangible asset'in ömrü ne kadardır, onda sen onu amortizasyon eləmirsən, illik impairment review edirsən. Bunun hakkında mən sənə bir əmrəti dedim dersin əvvəlində. Definite olsa amortizasyon eləyəcəksin. Indefinite-dirsə sadəcə olaraq hər ilin sonunda gedib baxırsan görün bunun impairmenti, yəni dəyərindən düşməsi var ya yox. It should be noted that from 1 yanvar 2016 amortization based on revenue generated from the intangible asset is inappropriate. There are limited exceptions to this. Yəni 2016-cı ilin 1 yanvarından belə deyək, qeyd edilib ki, nə qeyd edilib? Qeyd edilib, gəlirə dayalı, yəni gəlirə dayalı amortizasiyanın həyata keçirilməsi intangible assetlər üçün uyğunsuzdur. There are limited exceptions to this. Ancaq buna da istisnalar var, məhdud istisnalar. Where the intangible asset is expressed as a measure of revenue, harada ki intangible assetlər gəlirin, revenue'nun ölçüsünü ifadə edir, yəni belə olan bir halda. Where it can be demonstrated that revenue and the conception of economic benefits of the intangible asset are highly correlated. Correlated burada belə deyək, qarşılıqlı əlaqəli deməkdir. Bu mənaya gəlir. Korrelyasiya əmsalı yəqin ki yadınıza gəlir. Nəysə, əgər gəlirlərlə, intangible assetlərdən əldə edilən gəlirlərlə bu intangible assetdən gözlənilən iqtisadi mənfəət, ümumi iqtisadi mənfəət arasında ki əlaqəni, qarşılıqlı əlaqəni göstərə biliriksə, onda belə deyək, biz gəlirə dayalı amortizasiya həyata keçirə bilərik. Ancaq bu hər iki hal, mən yenə də sizə deyirəm, bu hər iki hal əlbəttə ki, birinci növbədə limiteddir. Baxın, limited exception-lardır. Normalda biz amortizasiyanı hesaplayanda biz gəlirə dayalı hesaplamırıq amortizasiyanı, yadda saxlayın. Yəni nəticə olaraq əlbəttə ki bir sualı verəcəksiniz ki, ay müəllim, bəs nədir bu revenue based adı nədir bunun? Revenue based amortization. Baxın belə deyək, tutalım ki siz il ərzində intangible asset-in kostu deyək ki 100 mindir. İl ərzində biz 20 min gəlir götürmüşük. Ancaq biz gözləyirik ki bunun useful life-ı boyunca, yəni gələcəkdə ümumiyyətlə bundan useful life-ın qoyaq bir qədər. Gələcəkdə ümumiyyətlə biz gözləyirik ki bu aktivdən hardasa bir 5 milyon gəlir götürək. Eləmi? Götürürsüz bu il qazandığınız gəliri bu aktivdən 20 mini bölürsüz 5 milyona. Size həmin rəqəm nə verirsə kəsir ədədi. Kəsir ədədini vurursunuz sizin aktivin kostuna. Və bu il bir illik bu il üçün bir illik yox, bu il üçün olan amortizasiyasını hesaplayırsınız. Ancaq bu size konkret bir rəqəm vermir. Ona görə də bu 16 nömrəli standart tərəfindən məsəl üçün qadağan edilibdir. Ancaq 38 nömrəli standart tərəfində bax belə 2 dənə istisna hal var. Yəni bunu belə şifahi olaraq bilin. Bunun bilən hesablanması falan lazım deyil bizə imtahan üçün. Görürsünüz özləri də nəzər veriblər. İndi isə Impairment of Development Costs nədir? Bundan bağlı danışaq. Impairment ümumiyyətlə yadda saxlayın. Yəni, bir də bir şey qeyd edeyim. Bax burada ACA Global'ın saytına girə bilərsiniz. ACA Global'ın saytına girin. Yəni bununla bağlı bu revenue generated from the intangible assets based on revenue, amortization based on revenue. Bununla bağlı siz məlumatı belə deyək, AC Global'dan götürə bilərsiniz əgər istəyirsinizsə, vaxtınız varsa və həvəsiniz varsa, yoxdursa da bu qədər informasiya məncə kifayətdir. Və buradan mən qeyd edeyim ki Revenue
Amortization based on revenue necə hesablanır? Hər ehtimala qarşı bunu qeyd edək. Baxın, buradan qeyd elədim. Və bunu saxlayıb videonu oxuya bilərsiniz. Belə, devam edək biz. Burada bir cümləmiz var. The amortization period and amortization method should be reviewed at each financial year end. Hər ilin sonunda sən intangible assetinə tətbiq elədiyin amortizasiyanın metodunu və belə deyək də, amortizasiya periodunu review eləməlisən. Yəni, yenidən gözdən keçirməlisən. Bundan əlavə, impairment of development costs. Development costların impairment, yəni durduğu yerdə dəyərdən düşməsi. Bilirsiniz, necə olur bu? Tutalım ki, əgər aktivin, yəni intangible assetin useful life-i infinite-dirsə, onda biz ona impairment review edirdik hər ilə, eləmi? İndi o impairment baş verəndə niyə yiyəcəyik? As with all assets, impairment fall in value of an asset. Yəni, bu bilirsiniz nə deməkdir? Durduğu yerdə aktivin dəyərdirməsidir. Bunun haqqında biz efiyyətdə də daha detallı təhsiləcəyik. Is a possibility. Yəni, bu belə deyək də bir mümkünatdır bu. But is perhaps more likely with development costs. Yəni, aktivlərin dəyərindən düşməsi bir mümkünatdır. Ancaq, belə deyim də, development costlarla bağlı isə bunun ehtimalı daha çoxdur. When the asset is linked with success of the development. Yəni, aktiv əgər developmentin uğuru ilə, successi ilə əlaqəlidirsə, onda bunun dəyərindən düşmə ehtimalı ani olaraq daha çoxdur. The development costs should be written down to the extent that the unamortized balance development costları amortizasiya edilməyən dəyərə qədər silinməlidir. Yəni, sən bunun maksimum silə bilərsən depreciable amount-unu, belə deyək, depreciable amount-unu silə bilərsən, qalan hissəni isə silə bilmərsən. Taken together with further development costs, relating production costs and selling and administrative costs directly incurred in marketing the product is no longer likely to be recovered from the expected future economic benefit. Yəni, sildiyin hissəni isə sən siləndə nəyə nəzər alırsan? Nəzər alırsan ki, sən həmin o hissənin iqtisadi mənfəətini gələcəkdə götürə bilməyəcəksən. Gələcəkdə o dəyəri əldə eləyə bilməyəcəksən. Tutalım, sən 100 min xərc çəkmişsən, ancaq görürsən ki, bu sənə gəlir gətirəcək 60 min, onda 40 minə silirsən. Çünki o 40 minini sən bərpa eləyə bilməyəcəksən gələcəkdə. Burada bir question var. Və bu question-a, gəlin birlikdə baxaq, impairment haqqında bu qədər kifayətdir. Question da buyurur ki, Y Corporation is a company which specializes in developing new materials and manufacturing processes for the furniture industry. Qısası, furniture industry-də, yəni mebel sənayesində yeni, belə deyək, materiallar, yeni manufaktura prosesləri, istehsal proseslərini develop eləyir. The company receives payments from a variety of manufacturers which pay for the right to use the company's patented fabrics and processes. Yəni, şirkətin yaratdığı patentlərdən istifadə eləmək üçün belə deyək də, onun dizaynını verdiyi tutalım hər hansı bir mebeli özləri də hazırlamaq üçün elə bil ki, pul ödəyirlər həmin şirkətə, digər şirkətlər. Research and development costs for the year ended 30 dekabr 2015 can be analyzed as follows. Yəni, research and development xərcləri aşağıdakı kimi analiz edilə bilər. Current projects, 3 sənə projekti var. Baxıq görə bunun projektləri nələrdir? Əla. A new flame-proof padding. Əla. Mən dəqiq bilmirəm, bu yəqin ki, nəsə belə furniture sənayesində istifadə olunan bir şeydir. Alova dayanıqlı dolğudur, nədir, belə bir şeydir. Nəsə, axır bir əsas vəsaitdir. Əsas vəsait olması non-current asset-dir, hər nədirsə. Expected to cost total 400 min to complete development. Yəni, bunun developmenti 400 minə başa gələcək. Expected, yəni bu çox da vacib deyil, bu hissəsi. Yəni, izah edəcəm indim, yəni. Çünki bizə burada rəqəmlər vacibdir nəticə itibarilə. Expected to cost a total of 400 min to complete development. Expected total revenue 2 milyon once work completed probably late 2016. Əla.
2 milyon bundan gəlir əldə edəcəyimizi düşünürük. 400 min xərc çəkəcəyimizi düşünürük. Customers already placed advance orders. Yəni əvvəlcədən artıq sifarişləri verib müştərilər bundan bağlı. For the material after seeing demonstrations of its capabilities earlier in the year. Qısası da yəni müştərilər əmindir ki, bu yeni layihə, yeni istehsal olunacaq məhsullar uğurlu olacaq və ona görə əvvəlcədən sifarişlərini veribdilər və 400 min xərc çəkmişsən və hər şey okeydir, heç bir problem yoxdur, Pirate'ın heç bir qaydası pozulmayıb, nə edirik? 400 mini kapitallaşdırırıq. Bəs yaxşı, burada 280 min var, 280 min nə ifadə edir? Aha, aydın oldu. Burada belə bir məsələ var. Baxın, project A yazıb, qarşısına 280 min yazıb. Deməli, 280 min xərc çəkmişik. 400 min isə expected cost-dur. Onda belə çıxır ki, biz 280 mini kapitallaşdırır ancaq. Üzr istəyirəm uşaqlar. Bu 400 mini hələ xərci mən çəkəcəm. Bu öz yerində, bunu belə yadda saxlayın. Bundan əlavə, yəni nə qədər kapitallaşdırırıq? 280 min. Əla. B-yə baxaq. New color, fast dye, expected to cost... bu da nədirsə təzə bir avadanlıqdır. Bunu develop edirik. Expected cost to, expected to cost a total of 3 milyon, yəni 3 milyon daha xərc çəkəcəyimizi gözləyirik complete eləyənə qədər və 150 min artıq xərc çəkmişik. Baxın, bu xərclər faktiki olaraq çəkilmiş xərclərdir. 280 min, 150 min, 110 min. B proyektində isə 150 min xərc çəkmişik. Daha, yəni bu həmin development expenditure, belə deyək, yəni layihə, is being developed as a cheaper replacement for a dye already used in Y Corporation's most successful product. Cost savings of over 10 million are expected from its use. Yəni 10 milyon da bunu bizə, belə 10 milyon bunun vasitəsilə biz gələcəkdə qənaət edəcəyik. Although Y has demonstrated that dye is a viable product and has the intention to finish developing it. Gözləyirik ki, bu produkt viable olacaq. Yəni belə deyə də yəni xeyrini görəcəyik, faydasını görəcəyik bu produkt. Bizi yüzüstü buraxmayacaq. Ondan sonra qərar alırıq ki, niyyətimiz budur ki, bu finish eləyək bu developmenti. The completion date is currently uncertain because external funding will have to be obtained before the development work can be completed. Aha, əla gəlmişdi. Baxın, burada çorradıq. Niyə görə? Ona görə ki, sən əmin deyilsən ki, sən kifayət qədər resursun olacaq, yoxsa olmayacaq. Bu layihəni complete eləmək üçün, complete eləyib sell və yaxud bundan əlavə, elə bunu eləmirsənsə, özün şəxsi istifadə eləyəsən deyək, yəni own use. İndi Pirate-in şərtlərindən, 6 dənə şərtindən 5-i ödənsə, 1-i ödənməsə Pirate-in testindən keçmir development expenditure və o birbaş gedir SPL hesabatına. Xərc olaraq silinir. Həlaka doğru gedir. Aydındır mı? Yəni artıq siz onu tanımırsınız kost olaraq. Yox olur gedir. Və Pirate-in 5 şərtindən biri ödənmirsə, bu belə olur. İndi fikirləşə bilərsiniz ki, biraz sərtdir, sərt yanaşır standart buna, biraz qəddarcasına yanaşır, amma əslində haqlı olaraq yanaşır. O 6 dənə şərtin 6-sı da elə şərtlərdir ki, onlardan biri ödənməsə, development expenditure-ni sizin maliyyə hesabatınızda aktiv olaraq tanımağınız ədalətsiz şəkildə informasiya təqdim eləmək olar. Ona görə bir dənə şərtdə olsa ödənməsə, sonu silməlisiz xərc olaraq. Və C bəndinə baxaq. Investigation of new adhesive recently developed in aerospace industry. Adhesive də bilirsiniz də yəqin ki, nədir? Bu adhesive yapışqandır. Qeyd eləyək burada. Investigation of new adhesive, yəni yapışqan nəsə şey edirik, aerospace industry-sində. If this proves effective, then Y Corporation may will generate significant income because it will be used in place of existing adhesives. İndi deyir ki, əgər bu layihə uğurlu olsa,
hal-hazırda əlimizdə olan adhezivlər var, yapışqanlar, onun yerinə istifadə oluna bilər. Burada nə başa düşdük? Burada başa düşdük ki, qeyri-müəyyənlik var. Gördünüz mü uşaqlar? Qeyri-müəyyənlik var. Və bu qeyri-müəyyənlik nədir? Qeyri-müəyyənlik budur ki, sən bilmirsən ki, bu layihə uğurlu olacaq, yoxsa olmayacaq. Yəni, probable future economic benefitin yoxdur burada. Pirate'ın 6 şərtindən biri yenə pozuldu. Pirate'ın 6 şərtindən biri pozulursa, o zaman artıq sən onu 110 mini kapitallaşdırmırsan. Və buradan da bizdən yəqin istəyir ki, izah elə görüm, niyə görə kapitallaşdırmırsan. İndi görə biz düz demişik, yoxsa səhv demişik. Belə çıxır ki, yalnız 280 mini kapitallaşdırmaq lazımdır. Burada A bəndində deyir ki, 280 min should be capitalized. B bəndində deyir ki, the project meets most of the criteria discussed above, which would enable the cost carried out. However, bununla yanaşı, it fails on available adequate resource to complete the project. Yəni, dediyim qaydalardan birini pozur. Baxın, o da nədir? Resource. Pirate'ın rırısını ödəmir. As such, the costs cannot be capitalized. Əla, düz demişəm. Sevindim. The project C. This is a research project according to searches, an original and planet investigation undertaken with the prospect of gaining new scientific or technical knowledge or understanding. There is no certainty. Gördünüz. There is no certainty its ultimate success or commercial viability and therefore it cannot be considered to be a development project. Gördünüz mü? Probability yoxdur. Certainty yoxdur. Yəni, siz əmin deyilsiniz ki, bu gəzidə siz iqtisadi fayda gətirəcək, yəni layihə uğurlu olacaq yoxsa yox. Ona görə də bunu expense olaraq silirsiniz və kapitallaşdırmırsınız. Amma belə Pirate-la yanaşmaq lazımdır. Pirate-ın şərtlərini yaxşı bilsəz, məhv eləyərsiniz istənilən belə nəzəri misalı. Və yanınızda saxlayın, siz görsəz ki, az da olsa, cüzi də olsa layihənin reallaşa bilməsində problem var. Böyük ehtimalla o layihə development, yəni development expenditure xərc olaraq silinəcək, kapitallaşdırılmayacaq. Disclosure-lara baxaq. 38 nömrəli standart həm numerikal, həm də yazılı formada, narrative formasında intangible assetlərin disclose edilməsini tələb edir. The disclosure requirements in 38 nömrəli standart are extensive and include both numerical and narrative disclosures. Yəni, 38 nömrəli standart tərəfindən tələb olunan açıqlama geniş olmalıdır. Və həm yazılı, həm də rəqəmsal olaraq açıqlama tələb edir. The financial statement should show a reconciliation of carrying amount of intangible assets at the end and beginning of the period. Yəni, ilin əvvəlində, ilin sonunda intangible assetin carrying value-su nə qədər idi onu göstərirsən və onun üzləşməsini göstərirsən. The reconciliation should show the movement on intangible assets. Additions, disposal, reductions, carrying amount, amortization, any other movements. Yəni, artmaları, azalmaları açıqlayırsan intangible asset-in carrying value-sunda ilərisində. Baxın, bu formada, gördüyünüz kimi, bu formaya özünüz baxıb baş çıxarda bilərsiniz uşaqlar. Sadədir, sadə bir formadır. Açıqlamanın yəni forması bu formada olur. Ondan sonra, as well as the reconciliation above, the financial statement should also disclose the following. Yəni, yuxarıdakılarla yanaşı, aşağıdakıları da biz açıqlamalıyıq. The financial statement should disclose the accounting policies for intangible assets that have been adopted. Yəni, intangible assetlərə tətbiq edilən accounting policies açıqlanmalıdır. For each class of intangible assets, including development costs, disclosure is required for the following. Yəni, istənilən intangible asset üçün aşağıdakı açıqlamalar tələb olunur. Buna development expenditure-lər də daxildir. The method of amortization used. Amortizasiyanın metodu. The useful life of the assets or the amortization rate used. Yəni, fikir verin, bu or sözünə fikir verin. Ora. Ya deyir ki, sən amortizasiyanın dərəcəsini, yəni bu straight line olduğuna görə, ya amortizasiyanın dərəcəsini açıqlayırsan, ya da ki, ömrünü açıqlayırsan aktivin. Çünki onların ikisini də eyni bandı açıqlamaq artıq informasiya verməkdir. Bir informasiyanı iki dəfə vermək deməkdir. Çünki bir aktivin ömrü 5 ildirsə, bu neçə faiz verir bizə? 20 faiz verir. Sən ya yazacaqsan 20 faizdir, ya da yazacaqsan 5 ildir aktivin ömrü. Aydındır. Bu formada... The gross carrying amount, the accumulated amortization and the accumulated impairment losses as at the beginning and end of the period.
Yəni gross carrying amount-u göstərirsən, yığılmış amortizasiyanı göstərirsən və yığılmış impairment loss-ları göstərirsən ilin əvvəlinə və ilin sonuna olan. The carrying amount of internally generated intangible assets. Yəni internally generated intangible assetlər var, hansı ki öz-özünə əmələ gəlir və consolidation zamanı üzə çıxır. Bunlarla bağlı biz sizinlə gələn dərslərdə, yəni daha doğrusu F7 dərsinin F7 mövzularında sizinlə daha detallı keçəcəyik. Dərsi bir də keçəcəyik biz F7 dərsinlə. Yəni daha detallı şəkildə keçəcəyik. Orada internally generated intangible assets nələrdir, onlar haqqında danışacağıq. Yəni öz-özünə əmələ gəlir şirkət daxilində. Başqa yerdən, kənardan biz onu almırıq və consolidation edən zamanda biz artıq intangible assetlərimizi measure eləyib maliyyə hesabatında consolidated financial statementlərdə göstərə bilirik. İşte line items of the statement of profit or loss in which any amortization of intangible assets included. Əlavə. Qısası da intangible assetlərin elə bir ki SPL hesabatına göndərmisiniz intangible assetlərlə bağlı 100 min niş amortizasiya və bu 100 minlik amortizasiya da bir neçə deyək ki intangible asset-ə aiddir və bu 100 min məbləği siz götürürsüz, bölürsüz və filan miqdarı hansı intangible asset-indir, filan miqdarı hansı intangible asset-indir bu amortizasiyanın və bunu açıqlayırsınız. İndi isə burada bizim bir question-ımız var. Gəlin bu question-ı oxuyaq. Here the corporation had the following balances relating to development expenditure 30 sentyabr 2014. Hala, development expenditure-ımız var. 30 sentyabr 2014-də 1 milyon 250 min amortizasiyası, yəni yığılmış amortizasiyası 125 min. Carrying value ilin 30 sentyabr 2014-də 1 milyon 125 mindir. The existing development expenditures being amortized over 10 years on a straight line dilimdə dolaşmamışam. Straight line basis. Show how these balances and the research and development costs in the previous question will be disclosed in the accounts of Y, statement of profit or loss, statement of financial position, notes in the accounts. Yəni ki, bu question cavabı var. Baxın, göstərəcəyik ki, nə formada açıqlanmalıdır, yəni maliyyə hesabatlarına necə göndərilməlidir bu intangible asset. Bunda bu formada maliyyə hesabatlarında açıqlanmalıdır. İlin əvvəlinə olan balans, ilin sonuna olan balans. Bəs o 280 min additions during year project A. Aha, baxın, bizim Y şirkəti ilə bağlı layihəmiz var idi, yadınızdadır. 3 tane layihəmiz, A, B, C. Orada A layihəsindən gəlir bu 280 min, yadda saxlayın. Yəni, 120 və bu da 10 illik amortizasiya olunurdu, səhv eləmirəmsə. Və onun da amortizasiyasını hesablayırıq ayrıca və maliyyə hesabatlarında əks etdiririk hamısını hər birini. Yəni burada mənim SPL hesabatına nə gedəcək? C proyekti ilə B proyekti SPL hesabatında expense olaraq silinəcək. Bundan əlavə də amortization of capitalized development costs 125 minlik də amortizasiyanı mən SPL hesabatında göstərəcəm. Bundan əlavə 125 mindən 1 milyon 125 mindən 125 min illik amortizasiyanı çıxıb üstünə 280 min kapitallaşdırdığım dəyəri gələcəm. Ondan əlavə bu da soft hesabatında mənim göstərəcəyim məbləğ bu olacaq. Intangible asset ilə bağlı carrying value, yəni belə verəcək. Və bu da açıqlamalar olacaq. Exam focus point var. Exam focus point da oxuyarsınız qəşəng. Heç nə, dərsimiz qurtardı. Bu qədər uşaqlar. Özünüzlə müğayət olun. Dərsi əgər bəyəndisə mütləq şəkildə özünüz kimi tələbə yoldaşlarınızla paylaşın, onlar da bəhrələnsinlər, istifadə eləsinlər maksimum dərəcədə. Əlimizdən gələni edirik, çalışırıq, fəalləşirik, vuruşuruq ki, sizlərə maksimum dərəcədə kömək ola bilər uşaqlar. İndi nə suallarınız da varsa, belə deyim, WhatsApp qrupumuz var, WhatsApp qrupuna, yəni Financial Accounting Self-Study deyə bir WhatsApp qrupumuz var. Həmin WhatsApp qrupuna sizi daxil eləyə bilərik. Sadəcə olaraq aşağıdakı sağdakı nömrəyə yazmağınız kifayətdir bununla bağlı. Və orada suallarınızı verə, müzakirələrinizi apara bilərsiniz. Bu qədər uşaqlar. Özünüzlə müğayət olun. Hələlik növbəti dərslərdə görüşənə qədər. Sağ olun.